Salam əziz müştərilər, gördüyünüz kimi belə bir divanımız var və əlimizdə adi bir su var. Bax, gördüyümüz bu divan nabıq parçadandır və kitab kimi açılır, altı bazadır, uzunluq 2 metr 10 santim. Və bu parçanın özəlliyinə gəldikdə, bir dənə suyumuzu açaq, Səlimət teyzə. Çox açmayaq. Bax, görürsünüz əziz müştərilər. Su tərkibinə oturmur. İstədiyiniz kimi yuyub silə bilərsiniz. Yəni su canlı olsun. Və parça yanına belə götürürsünüz, silirsiniz, qurtardı getdi. Qurtardı getdi. Bunlar da müvəqqəti elə belə su şeylərdir, ləkələrdir. Onlar da quruyub gedir. 5-3 dəqiqədən sonra, aha, baxın, gedir, gedir. Quruyub gedir. Yəni silmək olur. Ləkə götürmür. Parçanın özəlliyi ondan ibarətdir.